44 günlük vətən müharibəsində ağır yaralanan və müalicə üçün Yaşad Fondu tərəfindən Türkiyəyə göndərilən qazilər Elmar Nəsirov və Ram İsmayılov yaxınları ilə görüşmək üçün 10 günlük Azərbaycana qayıdıb. Ram İsmayılov və Elmar Nəsirov 2-ci vətən müharibəsi döyüşləri zamanı Füzuli rayonu və Xocavənd rayonunun azad olunması istiqamətində döyüşlərdə yaralanmışdılar. Yaralandığı ilk gündən bugünkü günə qədər Yaşad Fondunun dəstəyi ilə Qardaş Türkiyə dövlətində müalicələri davam etdirilir. Türkiyənin Bursa şəhərində müalicələrini davam etdirmişdilər. Bugün də əziz qazilərimizi qarşılamaq üçün Goranboy rayonundan axsaqqallarımız, ziyalılarımız, əziz qazilərimiz, qazilərimizin döyüş yoldaşları və ölkəmizin çox hörmətli şəhid ailələrinin üzvlərinə bir yerdə gəlmişdik qarşılamağa. Mənim oğlum Nəsirov Elmar 2021-ci il mart ayının 25-də Yaşad Fondunun xətti ilə Qardaş Türkiyə Respublikasına yola salınmışdır. Bu günə qədər 2 ilə yaxındır ki, müalicələri davam etdirilir və bu günə qədər Azərbaycanda olmaqla belə 14 əməliyyat keçirtmişdir. Mən bu diqqət və qayğıya görə bir qazi atası olaraq başda cənab İlham Əliyevə öz təşəkkürümü bildirirəm. Yaşad Fondunun rəhbərliyinə və Yaşad Fonduna iyanə edən hər bir kəsə təşəkkür edirəm və bu 2 il müddətdə onlar bir an olsun belə bizdən diqqət və qayğılarını kənar etmədilər. Qeyd edək ki, qazilər Elmar Nəsirov və Ram İsmayılov 10 gün sonra müalicələrinə davam etmək üçün Türkiyəyə qayıdacaqlar.